Emin, Neftçi barədə məncə biraz danışmaq lazımdır. Komanda düzdür, indi kubokdan danışacaq. Kubokda finala yüksəldi. Çempionatda 3-cü yerdədir. Biz hələ əvvəldən deyirik ki, nələrsə düzgün getmir oyun planında, stil idarəçilik planında. Gözlənilirdi ki, komandanın yeni müşahidə şurasının sədri gələndən sonra bəlkə komandanın içərisində idarəçilikdə bir dəyişiklik olacaq. Hələ ki, heç nə dəyişmir, hər şey əvvəlki axarından gedir və mətbuatda da xəbər çıxdı ki, Autas saytda səhv edəmirəmsə, Sadıq Sadıqov Neftçiyə qayıda bilər. Bəli, o xəbəri mən də oxumuşam ki, Neftçi müşahidə şurasının rəhbəri Rövşən Nəcəf Sadıq Sadıqovla görüşüb, bu barədə danışıb. Qərar verilməyib, amma bu istiqamətdə bir düşüncələr var. Çünki bilirik, Sadıq Sadıqov hal-hazırda da Neftçi İdman Sağlamlığı Mərkəzinin rəhbəridir, yəni sistemin içində olan bir adamdır və kifayət qədər böyük təcrübəsi var. İlk dəfə Azərbaycan klubları arasında Neftçini bilirik, Avropa Ligasının qrup mərhələsinə çıxarmışdır və Sadıq Sadıqovun ən böyük üstünlüyü odur ki, kadr siyasətinə çox həssas yanaşır. Sadıq Sadıqov Neftçinin prezidenti olanda onun yanında Tahir Süleymanov kimi bacarıqlı bir kadr var idi. Baş məhcə əgər rəhmətlik Böyağa Hacıyev idisə, yanında Tərlan Əhmədov kimi, Kemal Qulyev kimi köməkçilər var idi. Bəxtiyar Musayev. Seleksiya məhcisi kimi, Bəxtiyar Musayev kimi bu işin ustadlarında olan bir şəxs var idi. Yəni, burada bir komanda işi idi və dediyim kimi, sanki nöqtə kadr transferləri eləyən bir adam idi. Və əgər bugün Sadıq Sadıqovun Neftçə qaytarılması məsələsi varsa, mən əminəm ki, Sadıq müəllim təcrübəsi hesabına kömək eləyə bilər. Çünki artıq tam bişib bu sektorun içində, artıq bilir Qarabağın gücünə, digərlərin gücünə təxminən başa düşür, hansı büdcəyə yaxşı komanda qurmaq olar, hansı kadrlarla bu işi görmək olar və açığı Neftçi azarkeşləri mənə də çox müraciət edirlər, danışırlar və dəyişiklik istəyirlər. Başa düşürsəm, bezikiblər biraz bu durumdan. Yəni, Neftçini əvvəllər Qarabağın gerisində görürdülər, amma indi artıq Sabahın da gerisində görürlər. Gələn il Qəbələ bir qədər büdcəsini artırsa, deyək ki, Zirə bir qədər büdcəsini artırsa, o deməkdir ki, onlar da gəlib keçə bilərlər. Bugün düz deyə bütün ümidlərini titula bağlayıblar. İstənilə mövzunu kubokdan davam elətdirək. Bugün Neftçi, bəli, bütün ümidini titula bağlayıb. Və hətta belə bir fikirlər səslənirdi ki, Neftçi Turan Tovuza udursa, hər şey bitmişdi Neftçi üçün. Artıq dərhal dəyişikliklər olmalıydı. Klubun bütün rəhbərliyi, mən prezident və onun aşağı səviyyədəki rəhbərliyi deyirəm, istifaya göndəriləcəkdi, islahatlar olacaqdı. Və əgər Rövşən Nəcəf islahatlar eləmək fikrindədirsə, onu da bu titula baxmalı deyil.